ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. Aziz müsəlmanlar, ilk öncə öz nəfsimi və sonra da sizlərin hər birinizi Allahdan haqq təqvası ilə qorxmağa çağırıram. Çünki Allah qatında qulun dəyəri məhz bunun ölçüdür. Əgər insan Allahın qatında dəyərli nə olduğunu bilmək istəyirsə, baxıb görsün ki, onun yanında Allahın dəyərləri. Yüce Allah buyurur ki, اِنَّ اَمْرَمَكُمْ عِنْدَ اللّٰهِ اِتْقَامُ. Həqiqətən də sizlərin Allah qatında ən hörmətli olanınız təqva sərcub olandır. Və təqva elə bir vəsifdir ki, bu qulu Allahın dostluğuna naib edən bir vəsifdir. Allahın aciz, zəif, yaratdığı bir qulu aləmlərin Rəbbi olan əzəmətli əşin, sahibi, Yüce Allahın dostluğuna çatdıra biləcək bir vəsif. Təsəvvür edin, yer üzündə Allahın yaratdığı zəif bir insan gəzir və həmin insan əzəmətli əşin, kərim sahibinin dostudur. Və göy əhli bunu şahidir. Hər kəs bilir ki, o Allahın dostudur. Yüce Allah buyurur ki, ələnin əvliya Allah, lə xafun aleyhim və ləhum yəhsəm. Şübhəsiz ki, Allahın dostlarına, övliyalara, onlara heç bir qorxu yoxdur və onlar kədərlənməzdir. Yəni, bu dünyada onlar kədərlənməzdir. Bu dünyada onlar saadət içərisində həyat sürərlər və onlar sabahları üçün heç bir qorxu keçirməzdir. Kimlər? Övliya, Allahın dostları. Bəs kimlər bu onlar? Allah Azza və Cəllə ayənin davamında buyurdu ki, əllədiyinə əmədu və kəmiyyətlədu. O kəsdər ki, Allaha iman edirlər və Allaha qarşı təqvalıdırlar. Yəni, təqva sifəti insanı Allahın dostluğuna ucaqdan bir vəsifdir. Və bu vəsif bütün xeyirlərin əsasıdır. İnsan onunla haqqı batildə əyrini yüzdən qaranda ağdan ayrılır. Allah səhv cəllə buyurur ki, ya eyyuhəlləzine əmən, in təttəqullah yecəalən fırqan. Və iman edəndir. Əgər Allaha qarşı təqvalı olsanız, Allah sizə fırqan, yəni haqqı batində ayıra biləcək bir bazara qədər edər. Bütün xeyirlərin əsasıdır. Yüce Allah buyurur ki, o mən yəttəqillə yecəalə qırqaca və yəmsuq min həyvlə yəhdəsi. Kim Allaha qarşı təqvalı olsa, Allah onun üçün bir çıxış yolu açar və onu gözləmədiyə məruz qaldırar. Bu vəsif belə bir vəsifdir. Lakin, əziz qardaşlar, həmçinin bu vəsifə nail olmaq lazımdır. Bunun üçün çalışmaq lazımdır. Yəni, çalışmadan da olmaz. Və Allah Azza və Cəllə öz dinində bunun bu vəsifi əldə edə bilməsi üçün bəzi səbəblər yaradır. İndi oxuyacağım ayəti ki, deyir. Yüce Allah buyurur ki, Ya eyyuhəlləzine əmənu, Ya eyyuhəlləzine əmənu təqullah. Ey iman edənlər, Allahdan qorxu. Allah subhanahu ve ta'ala mömin qullarına təqvanı əmr edir və ondan sonra buyurur ki, Vaqtabu ileyhi vəsilə. Və ona yaxınlaşdıracaq vasitələr axtarır. Yəni, bu, onu Rəbbinə yaxınlaşdıracaq bu təqva sifətini əldə etməsinə səbəb olacaq vasitələrdən tutulmalıdır.
Ve o vasitelerden biri ve en esası bu ki, hansı ki bununla insan bu təqva sifətinə nail olabilir, o da insanın yaradılış gayesini unutmaması. İnsan daima bunu göz önündə tutmalı. Ki Allah subhanahu wa ta'ala onu nəyə üçün hərdir. Mücəllah bunu ki, o əhvəbdül cinlə və insə illəri yaradır. Mən insanları və cinləri yalnız mənə ibadət etsinlər deyə hərdir. Ey Allah subhanahu wa ta'ala bizi yaradı, bizə ağıl verir və bizi ağıl, şuur olmayan digər məxluqlardan ayırır. Və Allah azza və cəllə bizə ağıl verilməsi özü dəlildir ki, deməli, bununla bizi məsuliyyət sahibi, bizi mükəllif, bizi yüklüdür əlləri ilə və qarağanları ilə. Bax, bu qayə ki var, yaradılışın qayəsi, insanın bunu daima göz önündə tutması, bunu unutmaması səbəb olur ki, insan özünün məsuliyyətini hissinəsin. Və bu təqva sifətinə nail olmaq üçün əsas səbəblərdən birisi. Lakin bəzi insanlar var, təsəvvür edin, ağıl sahibi insan, Allah onu bu cür yaradır. Lakin asililərinə görə, əməllərinə görə ağlı olmayan məxluqların səviyyəsini Bizə Allah onlar barədə buyur ki, وَلَقَدْ رَأَنَا لِجَهَنَّمَ كَثِيرًا مِنَ الْجِنِّ وَالْإِنْسِ Biz cəhənnəm üçün çox sayı insanlar və cinlər xəlq edirik. Və sonra Allah subhanahu wa ta'ala bu cür insanları bizə vəsb edir. Buyur ki, وَلَاِكَ لَهُمْ قُلُوا قُلَّا يَفْقَعُونَ بِهَا Onların qəlbləri var, həmin insanların. Lakin anlam onlar. Başa düşmürlər, haqqı. وَاَعْمُنُوا لَا يُسِرُونَ بِهَا وَاَذَانُوا لَا يَسْمَعُونَ بِهَا Onların gözləri var, lakin görmürlər. Çünki məsələtləri bağlıdır. Sənəfdən biri buyurdu ki, Allah azza və cəllə yaratdığı hər bir insana dörd göz ətayır. Onlardan ikisi üstlər, ikisi də qəlbdə. İnsan başında olan gözlə dünya işlərini görür. Lakin qəlb gözü ilə insan haqqı vaxtdən aləmdir. Və bu çox olandan sonra Allah azza və cəllə onları bu zürməz verir ki, وَاَعْمُنُوا لَا يُسِرُونَ كَمْ Onların gözləri var, lakin görmürlər. Nə üçün? Çünki əsli körlük gözləri görməmək deyil, əsli körlük qəlbləri körlük. وَلَهُمْ اَذَانٌ لَا يَسْمَعُونَ بِهَا Onların qulaqları var, lakin haqqı eşitmirlər. Və sonra Müzəllah buyurur ki, اُلَٰئِكَ كَالْاَنْعَامِ Onlar mal qara kimidirlər. بَلْهُمْ اَوَلْ Hətta ondan da aşağı var. Təsəvvür edirsiniz. Allah azza və cəllənin ağıl verdiyi, şərfli etdiyi və vaxtı ilə hətta mələklərə səcdə edin deyə əmr etdiyi insan barədə Bizə Allah nə buyurur? وَلَٰئِكَ كَالْاَنْعَامِ بَلْهُمَا Onlar mal qara kimidirlər, hətta bundan da aşağı var. Və sonra bizdə bu necə ola bilər? Bu mümkündür, cavab bu kimə? Və alimlərdən biri buna dair gözəl bir misaldır ki, deyil, biz bunun misalını görmüş kənd yerlərində görənlər bilir. Hər qapı öz mağarasını buraxır sürüyə, heyvanlar gedir və axşam çağı kəndə qayılanda o heyvan sürüdən ayrılır və gedir öz qapısına sahibini çağırır. Bunu görmüşüm, şahid etmişim. Və alim bu ayinin şəhərində bu misal gətirir və deyir ki, fikirdir, o ağlı olmayan, şuuru olmayan, o dörd ayaqlı heyvan öz qapısını, öz sahibini tanıyır. Lakin bu cümlə üzrində ağlı olan elə insanlar var ki, öz sahibləri tanıyabilirlər. Allah asılı cəllə. Və bu da ayədə Allahın misal verdiyi insanlar. Ona görə insan gərək bunu daima göz önündə tutan, həyatın yaradılışı qayəsini tutur. Və bu təqvaya səbəb olan əsas səbəblərdir. Və həmçinin buna dair başqa bir misal da getirilir olan və təqva sifətinə nail olmağa səbəblərdən birisi də nəfsi islahdır. Çünki Allah subhanahu wa ta'ala nəfsi elə xərq edir ki, ailə buyurur ki, inlə nəfsədən qanun bisu. Həqiqətən də nəfs insana durmadan pisliyə əmridir. Sahabə, Qatələ, radiyallahu anh deyir ki, Allah subhanahu wa ta'ala heyvanları yaradır və onlara ağır verir, lakin onlara şəhvət verir.
Meleklerin yarattığı, onlara akıl verdiği, şuur verdiği ve onları şehvetten mahrum etti. Ve Allah Azze ve Celle insanları yarattı, onlara hem akıl verdi, hem de şehvet. Ve insanın hayatı nedir? Sahabe deyir ki, həmin o şuurla, o akılla, o şehvetin mübarizəsi. Ona göre Allah Subhanahu ve Teala öz kitabında daima özünü hesaba çeken, özünü kınayan nefsi amcısı. وَلَا اُقْسِمُ بِالنَّفْسِمْ دَوَانَ Ant olsun daima özünü hesaba çeken, daima özünü kınayan nefse. İnsan özünü, öz nefsini hesaba çekmeyle bu nefse nail olmuyor. Gel emelleriyle meşgul olmak. Çünkü Peygamber sallallahu aleyhi ve sellem bu iki insanın bedeninde bir et parçası var ki o salavat olsa فَاِذَا صَلَحَتْ صَلَحَتْ جَسَدُ كُلُّ وَاِذَا فَسَدَتْ فَسَدَتْ جَسَدُ كُلُّ Eğer o et parçası salavat olsa insanın bütün nezalları salavat olsa o fesada uğrasa insanın bütün emelleri fesada uğrayacak اَلَا وَهِيَ الْقَلْبِ Dikkat edin, bilin ki o da kalbi. Sahabe Abu Hureyre radıyallahu anh deyir ki, kalbi insanın diğer organlarına nisbeti bir sərkərdənin oraya nisbeti kimi. Həmin sərkərdə başçı nəyi əmr edirsə, o da ona edir. Qəlb insanı nəyi əmr edirsə, insan ona edir. Ona görə insan qəlbi ilə xüsusən məşğul olmalıdır. Çünki qiyamət günü ona fayda verəcək qiyamət bu. Nə mal, nə dövdə, dövdəqda. Hər kəs öz halində olacaq. Bizə Allah buyurur ki, yol mələrdə qanlar var ədəm. O üçün qiyamət günü nə övrəm, uşaq, nə və mal, dövlət, insana fayda verməyəcək. İllə mənət Allahı bi qalbi səlim. Yalnız Allaha səlim, sağlam, salamat gəlməyəcək mənə başqa. Səlim gəlmə. O gəlir ki, bütün şübhələrdən və bütün şəhmətlərdən uzaqdır. Və insan bunun üçün çalışmalıdır ki, hətta bu əzəmətli məsələ nail olmasın. Və əqulu qəbul hədə və əstəqdirullah əliyyəm və ləqəm. الحمد لله والصلاة والسلام على رسول الله أما بعد فهمسين أزمع أشتغل بدون تقوى صفتي ألدى إتمسيج أساس سبب birisi insanın Allah Azze ve Celle'nin emirlerini yerine getirip qadağan etdiyi şeylerden çekilmesi ve bu şeyde sabit kalması. Möminlərin anası Ayşe radiyallahu anh buyurur ki, Peygamber sallallahu aleyhi ve sellem bir əməl etdiyində sevərdi ki, o əməl qabiliyyətli olsun, hətta o əməl az olsa. Və bu bütün sahabələrin sünnəti idi. Onlar qarın bir əməl edəndə çalışarlar ki, azdan başlasınlar və çoxa doğru geçsinlər. Və onlar çox olan əməldən aşağı düşməli, insan qabiliyyəti sahib. Çünki əməl az olsa da, əməlin qabiliyyətli olması onun qəlbinin ixlasına, sabitliyinə dəlalət edir. Ona görə bu təqva sifətini əldə etmək istəyirsə, mütləq salih əməllər üzərində gərək qabiliyyətli olsun. Həmçinin səbəblərindən birisi də, bu da çox önəmlidir, insanın daima ölüm xatırlaması. İnsanın bunu daima göz önündə tutması. Kullu nəfsin zəriqə tutmalı, hər zaman ölümdə uzaq. Kullu mən aleyhə fəhəm, yeryüzündə olan hər şey fayid. Və Peygamber sallallahu aleyhi ve sellem olur ki, Ətfuhu min dikri hər ümmətlər. Yəni, ləzzətləri, dünya ləzzətlərini paramparça edilə ölümü tesbih sahibidir. Təsəvvür edin, ölüm. Gəl onu hatırlama da geri qalır. Gəl onunla qəflətdə olsa öləcək. Və bu təqva vəsini əldə etmək üçün ən əsas səbəblərdir. Və dua edirəm ki, Allah Azze ve Celle bizi iştifaliyə götürən qullarından kisir. Allah Azze ve Celle günahlarımızı bağışlasın. Rabbənə ətinə fi dünyə həsənə və fi ləxirət həsənə və qinə əzəbən nəqdir. Rabbənə ələ təqdirə minəsinə və qədərə. Rabbənə və lə təhmil aleynə İslam kəmə həmətədu alə mədinə qalbə. ربنا ولا تحملنا ما لا طاقة لنا به
وانصرنا على القوم الكافرين. ربنا لا تزغ قلوبنا بعد إذ هديتنا وهب لنا من لدنك رحمة إنك أنت الوهاب. اللهم صل على محمد وعلى آل محمد كما صليت على آل إبراهيم وبارك على محمد